bəliyə qulluq sessiyası haqqında danışmaq istəyirəm. Ümumiyyətcə, bəliyə qulluq necə olmalıdır və bunu addım-addım öz üzərində danışacağım. Onu da sizə deyim ki, dünya araşdırmaya görə 80% insanın dərisinin görüntüsü, özünü hiss etməyi və ümumiyyətcə bədənin quruluşu özündən asılıdır. Yalnız 20% genetikaya yol verir. Onun üçün nə qədər tez biz dərimizi qulluq etməyə başlasaq və ən əsası odur ki, düzgün qulluq etməyə başlasaq, o qədər bir gözəl gənc görməcəyik. Bugün mən sizə 6 məhsulun 4 hasan addımıyla gündə 2 dəfə, 2 dəqiqə gün ərzində vəs edir ki, biz mükəmməl dəriyə nail olaq. İlk ondan başlamaq istərdim ki, hər hansı məhsulu istifadə etməyinizə baxmayaraq, 3 qaydanı mütləq biz yadda saxlamalıyıq. Birinci qaydamız vaxtı-vaxtında. Yəni ki, bu məhsulları biz səhər və axşam istifadə etməliyik. İkinci qaydamız masaj istiqamətləri göstərəcəm sizə və üçüncü qaydamız miqdarı. Çünki bu dəsti istifadə etdikdə sizə ən azı 2 aya vəs edəcək hər hansısa bir krem. Düzgün istifadə etmədiyinizdə nəticəni də əldə etməyəcəksiniz. İlk nədən başlayırıq? Biz ümumiyyətcə, özünüz də bilirsiniz ki, evdə olsun, əllərimizi mütləq yumalayıq. Hal-hazırda mən bizim antibakterial məhsulumuzdan əllərimi təmizləyəcəm. Sonra 2 dənə sponcuq götürəcəm. Çox insan bir dənəsi ilə belə deyim, istifadə etməyə daha çox sevir, amma mənə daha rahatdır ikisi ilə birlikdə. Birinci addımımız 2 məhsuldan ibarətdir. Süd və tonik. Hal-hazırda mən südlə bir dənə basma bəs edir ki, diz üzümüzü təmizləyək. Dazatrın özəlliyi odur ki, artıq dozası var. Bir noxud boyda bəs edir. Bunu siz əlinizə qoyub, sonra üzünüzə bölüşdürə bilərsiniz. Məlaxud sponjika. Mən bunu iki yerə bölüb, sonra belə bir üzümə paylayıram. Paylayandan sonra mütləq masaj istiqamətlərini unutmuruq. Bu nədir? Aldım ortasından yuxarı, sonra qırıqlara doğru. Yanaqlardan qulaq dibi, çənədən qulaq dibi, burnumuzun üstündən və mütləq ki, burun kənarlarını unutmuruq. Çünki ən çox belə deyək, yağ frazı yığışan hər zaman burun ətrafı ümumiyyətcə T zonasıdır. Onun üçün daha diqqətlə bu zonalara nəzər yetiririk. Gözəlcə də masaj istiqamətlərimizdə yüngül üzümüzü silirik. Boğaz altı unutmuruq, boğazın altından yuxarıya doğru, yalnız qulaq dibindən aşağı gedir. Ümumiyyətcə, üz deyəndə unutmayın, bu boğaz, sinə, dekoltə zonası hər birisi buna daxildir. Üzümüzü düzəl siləndən sonra evdəsizsə, ev şəraitində mütləq ki, biz su ilə da üzümüzü yumalayıq. Amma suyun özəlliyi odur ki, su ilə təması sevmirsinizsə, yoldasınız, səfərdəsiz, üzümüzü yumaya da bilərsiniz. İkinci addımımız, birinci addımın ikinci məhsulu tonikdir. Tonik nədir? Bizim təmizləməmizi tamamlayır, dərimizi nəmləndirir, təravətləndirir, pH balansını stabilləşdirir və əsas odur ki, kremlərə yol açır, daha dərinə işləməsi üçün. Eyni qaydada masaj istiqamətlərini unutmuruq, gözəlcələ üzümüzü toniklə təmizləməmizi tamamlayırıq. Alnın yuxarı kənarlara doğru, yanaqlardan qulaq dibi, çənəmizdən qulaq dibi, boğaz altından yuxarı, sadəcə qulaq dibindən aşağıya doğru gedir. İkinci addımımızı tamamlayandan sonra keçirik, birinci addımın ikinci məhsulu tamamlayandan sonra keçirik göz ətrafıya. Göz ətrafı ümumiyyətcə çox incə, nazik belə bir yerdir, bədənimizdə dəridir, ona görə ona xüsusi qulluq lazımdır. Belə bir nazik şişəyə deyim, gülləcələrinə bənziyir. Ona heç vaxt kör olmaq olmaz. Sonra bərpası çox çətindir və göz ətrafı kremlərin fərqi nədədir? Daha aktiv ingrediyentdir, daha yüngül və tez bir zamanda bizim dəriyə hopur və öz işini görməyə başlayır. Eyni cür, başına dazatır olduğu üçün çox rahatdır, bir basma bəs edir, belə bir su damcısı qədər deyərdim götürüb, onu atsız barmağımıza götürürük, iki yerə bölüb. Heç bir zaman göz ətrafı da deyək, gözlərimizin qapaqlarını yetizdirmək, bu sistemə rahatçılıqlara səbəb ola bilər, gözlərimizi qızardan yaşaraq, çünki kitliklər də qidalanıb gözə aparır, onu belə bir hər bir insan öz sümüklərini hiss edir, belə yerləşdirirsiniz. Bu yumuşaqla
Yanaqlarım belə deyərdim, simik ayəsinə. Sonra nə edirik? Nə üçün bu barmaqlarla? Çünki bu barmaqlar təmbəl barmaqlardır və barmaqların belə deyərdim, yastıqları ilə siz hətta masaj edirsiniz gözlərinizə bunları yedizdirərək. Onun üçün mütləq bunu barmaqlarla hopduraraq yedizdiririk. Gözlərin kənarlarından içəriyə doğru, içərdən yuxarıya. 2-3 dəfə etməyiniz yetərlidir. Sonra nə lazımdırsa özü daha gözəl hopacaq öz, belə deyərdim, dəriyə hopur. Bunu bitirəndən sonra bu bizim ikinci addımımız idi. Keçirik üçüncü addımımıza. Üçüncü addım zərdabdır. Çox gözəl məhsuldur. Daha aktiv, daha belə deyərdim, yüngül, dəri altına hopub və gecə-gündüz kremlərinin təsirini artırır. Mütləq dəst şəklində istifadə edin. Çünki dəst şəklində istifadə etdikdə 7 dəfə daha artıq belə deyərdim, nəticəni əldə edirsiniz. Tez bir zamanda nəticə istəyirsinizsə, istifadə etdiyiniz məhsullar sizə xeyirli olsun. Mütləq bunu dəst şəklində daimi istifadə etmək lazımdır. Eyni üzünüzə bölüşdürürük. Sonra masaj istiqamətləri ilə dərinizə yedizdiririk. Yanaqlarımızdan qulaq dibi, çənəmizdən qulaqlarımıza doğru, burnumuz, burun kənarını unutmuruq, alnından yuxarı və qıraqlara doğru. Hər bir şey barmaqların ümumiyyətcə ucları ilə olmalıdır. Eyni zamanda siz masaj da edirsiniz, bunu da unutmayın. Təsəvvür edin, gündə 2 dəfə sizlərinizə belə qulluq etsiniz. Mütləq ki, gələcəkdə yüzüyə baxanda özünüz özünüzə sağ ol deyəcəksiniz. Bu bizim 3-cü addımımız idi və 4-cü addım nədir? Nəmləndirmə və qidalandırma. Hal-hazırda günün 1-ci yarısı olduğu üçün mən gündüz kremi seçəcəm və bir belə deyərdim, noxud boyda bu kremlə götürürük. Bunu da eyni cür üzümüzə bölüşdürürük. Və təsəvvür edin ki, doğrudan da ölçülərin miqdarını düzgün götürəndə daha faydalı, daha xeyirli olacaq. Çünki kremdən istifadə edəsində üzümüzə krem vurduq. Sonra biz 15 dəqiqədən sonra üzümüzdə olan qalığı mütləq ki, salfetka ilə belə bir üzümüzə hopduraraq silib atmalıyıq. Çünki bu artıq-artıqdır. Və belə bir masaj istiqamətləri ilə eyni cür biz bu kremi otuzdururuq üzümüzə. Boğaz altında unutmuruq. Ümumiyyəcə, hər zaman belə bir hərəkətlər mütləqdir üzləsi üçün. Baxın, mən də hal-hazırda sizə danışa-danışa bu 4 addımı, 6 məhsuldan ibarət 4 addım etdim. Amma ev şəraitində siz bunu etsəz, gündən 2 dəfə, 2 dəqiqəniz yetərlidir ki, bunu edib qutarasız. Və bu dəqiqə qulluğu bitirəndən sonra siz tam rahatçılıqla dekorativ kosmetikanı vurub gəzməyə gedə bilərsiniz. Hər birinizə təşəkkür edirəm, qulaq astınız. Bax, bu mənim hər gün gördüyüm işdir. Mən üzlərimə belə qulluq etmədən ümumiyyətcə evdən çıxmıram. Sonra üzümdən dekorativ kosmetika istifadə edirəm. Əgər hər hansısa bir suallarınız olsa, mütləq şərhlərdə yazın. Daha ətraflı məlumatları əldə etmək üçün WhatsApp nömrəmiz, məlumat əldə etmək üçün elektron postun adını müraciət edə bilərsiniz. Bu imkanlardan biz yararlanmışıq və sizə də əldə etdiyimiz təcrübədən bölüşməyə hazırıq.